Respublikanın 15 şəhər və rayonunda Dövlət İmtahan Mərkəzi tərəfindən 2020-2021-ci tədris ili üçün tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirilir. Saat 11:00-da başlayan imtahan 2 saat ərzində davam edəcək. İmtahanda 17707 şagirdin iştirakı nəzərdə tutulub. Buraxılış imtahanları Bakı şəhərinin Nəsimi, Pirallahı, Sabunçu, Xətai rayonlarında. Biləsuvar, Daşkəsən, Gədəbəy, İmişli, Kürdəmir, Qəbələ, Tovuz, Samux, Şabran, Yevlax və Yardımlı rayonlarında təşkil olunub. İmtahanın başlanmasına 15 dəqiqə qalmış buraxılış rejimi başa çatır və bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmır. İştirakçılar imtahana tibbi maska ilə gəlir və maskanı proses müddətində çıxarmaq qadağandır. Qeyd edək ki, kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədilə imtahan iştirakçıları üçün imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib və imtahan iştirakçının buraxılış vərəqəsində həmin vaxt göstərilib. İmtahanların təşkil edilməsi üçün ümumilikdə 81 imtahan binası, 1343 imtahan zalı ayrılıb. Buraxılış imtahanlarının idarə olunması üçün 81 ümumi imtahan rəhbəri, 220 imtahan rəhbəri, 1666 nəzarətçi müəllim, 161 buraxılışı təşkil edən əməkdaş və 81 bina nümayəndəsi ayrılıb.